Bakıda və Abşeron yarımadasında noyabrın 10-nda hava şəraitinin dəyişkən, buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, gecə bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Cənub-şərq küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 8-11 dərəcə isti, gündüz 13-17 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək. Cəc. Ara bir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-8 dərəcə isti, gündüz 14-19 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq.